Salam dostlar, kanalıma hoş gəlmisiniz. Mən bugün sizlərlə burun haqqında qısa bir məlumat verəcəm. Burun çox insan çətinlik çəkir çəkəndə və rəngli qələmlə olması daha da bir çətinlik yaradır. Bəzi öyrənmək istəyən insanlar üçün ümid edirəm ki, videom faydalı olar. Mənim qələmlərim hansılardır onu deyim. Belinuç firmasının bu qələmi bu rəngində istifadə edirəm. Əlimdə bir dənə balacası da qalıb. Hər neyse, mən əvvəlcə qələmimin ucunu yonuram. Və yonan da bu formada. Yəni oyalın qələm yonandı, razıyam. Yaxşıdır. Deməli, bu məqamda nəyə diqqət edirik? Burun çəkərkən düz hərəkətlərlə deyil də, şaquli istiqamətdə deyil də, belə yumru-yumru hərəkətlərlə elə bil ki, dairə çizirik. Belə hərəkətlərlə etmək daha doğrudur. Çünki cızıq izləri çox az bilinəcək. Və istədiyimiz nəticəyə varmış olacaq. Yaxşıca etmək lazımdır ki, vərəqə yerisin. Və mən iki qələmdən istifadə edirəm bu məqamda. Hansı ki, bir qələmim də Stihl firmasındır. Baxın, bu firmadır və iki firmadan istifadə edirəm. Fərqli firmalardır. Hansı daha yaxşıdır sualını versəz, ya Belinoç ya da Stadler firması hansı yaxşıdır desəz, mən yağlılığına görə Belinoç'u seçərəm. Çünki həm də akvarel boya kimi də gedir. Yağlılığı Stadler'a görə çoxdur. Stadler firması bu 72 dənəlik qələmidir və çox qurudur. Ucu çox qurudur. Tuşlar demiş, ayrıntılı hissələri çəkmək kömək edir. Ona görə bu qələmdən istifadə edirəm. Hansı ki, yağlı qələmlərdə ayrıntılı hissələri girmək olmur. Burun deliklərini belə biraz tünd qələmlərlə, qəhvənin tünd tonları ilə edirik. Belə. Qəhvənin başqa tonlarından istifadə edə bilərik. O baxır sizin rəsminizdəki tona. Ton necədirsə elə. Aha, indi eskiz vaxtı sadə qələmlə qoyduğum hissələri pozuram. Bu videom burumu necə çəkmək yox, burun çəkərkən hansı məqamları diqqət eləməliyik o haqqındadır. O haqdadır, yəni yenə dairəvi hərəkətlərlə edirik ki, daha yaxşı nəticə alınsın. Aha. İndi bəzi pozulmalı hissələr var. Mən onları düzəliş edeyim. Və narçay rəngi də lazımdır bizə, hansı ki biraz qəhvə tonunun biraz da açıq qırmızıya çalan bu rəngindən istifadə edəcəm. Dəri rəngi biraz ağoş olduğu üçün və qırmızılıq olduğu üçün tonlardan istifadə edirəm. Baxın, yenə dairəvi hərəkətlərlə rəsmə girdirəm. Qələmi. Aha, belə. Ben.
görünümü elde eləmək istəyirəm. Baxın, biraz da, yəni burnumu nə qədər daraltmaq istəsəz, o qədər kontur görünümü biraz daha məsafəni kiçildirik. Baxın, əgər enli burnu istəsəz, əlbəttə ki, bu kölgəni kənardan çəkməli olacaq. Amma mən daha dar bir burun istədiyimə görə belə hərəkətlərlə çəkirəm. Sonra bu hissələrdə de eyni hərəkətləri təkrar edirəm. Baxın, burnun uç hissələri daha enli və yuxarıya doğru qalxdıqca daha dar bir görünüm olmalıdır ki, çox burunda, yəni bu formada gedir. Yəni enli olmasını istəsiz, kölgəni buradan başlamalısınız. Amma mənim çəkəcəyim burun belədir. Dar bir burun. Aşağısı enli. Və burada bir hal da çəkəcəm. Bunu tünd rənglərlə etməliyik. Və ümumiyyətcə rəngli qələm çəkərkən yaymaq onu daha çətindir. Qara qələmə baxanda qulaq çöpü vasitəsilə çəkdiyim xalı biraz yayıram. Yəni diri qalmasın. Qırmızılıq verirəm. Çəkəcəm bunu da belədir. Mən bunu biraz pozuram ki, dəri rənginə yaxın rəng alsın. Aha, çox cüzi. Və yenə qırmızı rəngdən istifadə edirəm. Qırmızı rəng deyil aslında. Dediyim kimi nar çiçəyi rəngidir. Yəni öz-özdə görürsünüz. Yəni səhv də demiş ola bilərəm. Sadəcə bildiklərimi bölüşmək istəyirəm. Yəni professionalca adların çoxunu bilmirəm. Amma kömək xarakterli bir video çəkirəm. İnşallah faydalı olar videom.